sizlərə gömrüklü anbar xidmətini təklif edirik. Bu xidmət vasitəsilə yüklərinizi gömrük rüsumları və əlavə dəyər vergisi alınmadan gömrük anbarlarında yerləşdirərək müəyyən müddətə qədər saxlaya bilərsiniz. Gömrük anbarlarına qəbul olunan tranzit yüklərin vergi ödəmədən təkrar ixrac olunana qədər saxlanılması da mümkündür. Eyni zamanda yüklərinizi hissəli şəkildə gömrükləyərək xərclərinizi optimallaşdıra bilərsiniz. Abşeron Logistika Mərkəzi. Biznesiniz üçün etibarlı dəstək.